Salam YouTube, Qrafon Online'dır. Mayın 24-də Xiaomi özünün növbəti təqdimatını keçirdi. Bu təqdimatda çoxlu gadjetlər göstərilsə də, bizim hər birimizin gözlədiyi iki gadjet var idi. Bir, Band 7 fitness trackeri, bir də ki, Redmi Note 11T smartfonu. Bu günləri bu iki gadjet haqqında danışacağım. Kəmərlər bağlıdırsa, mən başladım. Çoxları elə düşünürdü ki, yeni Band 7 Xiaomi'nin rəqibi olan Huawei Band 7 dizaynında olacaq. Xiaomi belə dizaynlı fitness qolbaqları Redmi modellərində təqdim edib. Siz də razılaşarsınız ki, bu elə Huawei fitness trackeridir, elə deyilmi? İstehsalçı isə bizi təəccübləndirərək əvvəlki dizayna toxunmadı. Yenə də ənənəvi kapsul dizaynında yeni Band 7. Band 7 displeyi azacıq böyüyüb. Əvvəl 1.6 inçlik displey, indi 1.62 inçlik olub. Kağız üzərində az görsənən bu göstərici realda nəzərə çarpacaq dərəcədədir. Bilirəm, çoxlarınız elastik displeyli nəsə gözləyirdi. Amma Xiaomi fitness trackerinin əsas özəlliyi hər kəs üçün əlçatan olmasıdır. Əks halda bu gadjeti heç kim almazdı. Çünki $150 tam funksional, ağıllı saat almaq mümkündür. Amma yenə də bizdə yox. Orada. Ucuz və funksional fitness tracker. Xiaomi'nin əsas məqsədi elə budur. Ekran diaqramının böyüməsi ilə yanaşı, fitness tracker üçün kəmərlər müxtəlif rənglərdə təqdim olunub. Bütün rəng palitrası sizin gözünüzün qarşısındadır. Akkumulyator həcminin artırılması, kapsulun qalınlığının artması ilə nəticələnib. 125 mAh, 180 mAh-la əvəz olunub. Çoxları kiçik akkumulyatorun olmasına görə Xiaomi fitness trackerini tənqid edirdi. Belə kiçik devicelarda funksionallıq maksimum olduğundan istehsalçının 14 günlük zaratka olmadan işləməsi realdan uzaq idi. 7-ci nəsildə isə funksionallıq daha da artıb. Always on, qanda olan oksigenin gün ərzində dayanmadan ölçülməsi funksiyası və s. Siz əgər bu gadjetin, bu qolbağın bütün funksiyalarını istifadə etmiş olsanız, 125 mAh bəs etməzdi. Amma 180 mAh həmən o tutumdur. Bunu mən yox ha, bunu istehsalçı deyir. Gəlin indi Band 7 fitness trackerinin yeni funksiyaları haqqında daha ətraflı danışaq. Bayaq dediyim kimi Always On funksiyasında bütün lazımı infolar hər zaman trackerin ekranda əks olunacaq. Bu isə öz növbəsində avtonom işləmə vaxtında öz əksini tapacaq. Amma sizin seçim etməyiniz də mümkün olacaq. Bu funksiya xoşunuza gəlmirsə, trackerin parametrlərindən bu funksiyanı söndürürsüz və salam. Qanda olan oksigenin ölçülməsi hər zaman aktiv olacaq. Bu göstərici 90%-dən aşağı enən kimi tracker sizə xəbərdarlıq edəcək. Yeni siferblatlar, 100-ə yaxın idman rejimləri və 4 idman rejimindən nəzarət funksiyası Band 7-də əlavə olunub. Bəs NFC? Mən bilirəm ki, sizin bəzilərinizi bu sual çox maraqlandırır. Qlobal versiyada 2 Band 7 olacaq. Bir NFC-li, bir də NFC-siz. İndi isə hər birinizi maraqlandıran əsas suala cavab verin. Yeni qolbaq neçə olacaq? NFC-siz versiyası üçün $36, NFC-li $42. Məlum məsələdir ki, qlobal bazar üçün alan bu Band 7 fitness trackerin qiyməti bir balaca baha olacaq. $10 civarında. Bizdə isə 109 manat olacaq. Zaman keçdikdən sonra bu fitness trackerin qiyməti enəcək. Qlobal bazarda enəcək. Amma bizdə isə bu enmə olmayacaq. Necə ki 109 manatla satılacaq, sona kimi də 109 manata satılacaq. Nə bilmək olar, neyniyək axı? Bizdə belədir. Belə bir mif gəzirdi ki, Xiaomi artıq orta büdcəli smartfonlarda əla, ucuz və əla smartfonlar istehsal etmir. Onu bu bazarda Realme qabaqlayıb və Realme ancaq Xiaomi'nin əvvəlki versiyasından düşüb. Yəni Xiaomi əvvəllər necə idisə, Realme indi elədi. Amma bugünkü günə qədər. Çünki artıq Xiaomi heç kimin etmədiyini etdi. Yəni ki, Xiaomi'nin rəqiblərində olmayan bir smartfon bazara təqdim olundu. Ucuz və ən əsası maksimal komplektasiyalı smartfon. Qarşılayın Redmi Note 11T Pro və Redmi Note 11T Pro Plus.
Yeni Redmi-lərə nəzər yetirək. Görəsən bu smartfonlarda yeni nə var? Dizaynı Note 11 Pro-larda olduğu kimidir. Yeni rəng palitrası. Əsas diqqəti çəkən atom gümüşü rəngdir. Bir də kamera blokunun dizaynı. Bu dizayn Oppo, OnePlus və Realme-dən Redmi-yə keçib. Zənnimcə əla görsənir. Redmi Note 11 T dizaynı haqqında öz fikirlərinizi kommentlərdə yazın. Korpusunun digər elementləri dəyişməz qalıb. 2 multimedia dinamiki, infraqırmızı port, audio jack və s. Bir də əla xəttli vibramotor. Ölçü cəhətdən əvvəlki seriyalarla eynidir. Əsas yenilik isə displeydədir. 144 Hz adaptiv tezlikli IPS matriça. Smartfonda gedən işlərdən asılı olaraq displey tezliyi avtomatik tənzimlənir. Xiaomi'nin dediyinə görə bu ən super ekrandır. Smartfon korpusu qalanlaşıb. Bir də Always On funksiyası yoxdur. Xiaomi'nin orta büdcəli smartfonlarında AMOLED display olsa belə, Always On funksiyası heç vaxt olmuyor. Əsas sual, 144 Hz tezlikli displey nəyə lazımdır? Smartfonun adında T hərfi bildiyiniz kimi turbo deməkdir. Deməli, smartfonun işi maksimaldır. Hər iki model güclü prosesor əldə edib. Belə qiymət segmenti üçün bu sadəcə bombadır. Xiaomi özünün əvvəlki fəlsəfəsinə qayıdıb. Ucuz və maksimal güc. Dimensity 8100 270 dollar. Bu ki əladır. Bu isə o deməkdir ki, bəzi oyunlarda 144 Hz kadr tezliyini hiss etmək mümkün olacaq. Ağır oyunlarda isə 45 və azacıq yüksək kadr tezliyinə ümid etmək olar. Oyunların maksimal komfortlu olması üçün Xiaomi yeni soyutma sistemi düşünüb. Redmi Note 11 T seriyasında orta büdcəli smartfonlara xas olmayan sürətli LPDDR5 yaddaşından istifadə olunub. Əvvəlki versiya smartfonların nəzərən sürəti 30% artıb. Kağız üzərində rəqəmlər təəccübləndirir. Bütün yaddaş komplektasiya versiyaları gözünüzün qabağındadır. Əsas 512 GB-lıq yaddaşa fikir verin. Orta büdcəli və 512 GB. Bu konkret superdir. Bu smartfonlarda yeni NFC 3.0 və Bluetooth 5.3-dən istifadə olunub. Bunlar da öz növbəsində enerji effektivliyini maksimuma çatdırır. Smartfonlar qutudan Android 12 sistemli MIUI 13 sistem interfeysində çalışır. Bütün bunlara baxanda smartfona nə isə demək olmur. Bəs pis cəhəti nədir görəsən? Ola bilər ki, kameralarının optik stabilizasiyalı olmamasıdır. Amma zənnimcə bu çox olardı ya. Deyilənlərə görə Samsungdan olan 64 megapiksellik kamera əla şəkillər çəkir. Bildiyiniz kimi bu smartfon sinifi kamerafonlara aid deyil. Sonra akkumulyatorlardan danışıldı. Pro versiya 67 W'lıq naqilli cəld zaryadkalı 5080 mAh-lıq akkumulyatorla təchiz edilib. Pro Plus modeli isə 120 W'lıq naqilli cəld zaryadkalı 4400 mAh-lıq akkumulyatorladır. Demək olar ki, bütün nüansları bu smartfon haqqında mən dedim. Bəs qiymət? Mən bilirəm ki, bu smartfonun qiyməti hər birinizi maraqlandırır. Hazır olun, bu qiymətlər sizə ləzzət eləyəcək. Pro 628 GB-lıq modelinin qiyməti 270 dollar. Pro Plus modeli isə 317 dollardan başlayan qiymətlərlə təqdim olunur. Sadə dildə desək, güclü, içlik, gözəl bir dizayndır. Ən əsası ucuz. Yəni ki, ucuz, maksimal komplektasiyalı bir smartfon. Siz mənə deyin, daha doğrusu kommentlərdə yazın. Bu smartfonu alardınız ya yox? Bəzilər deyə bilər ki, nəyə görə IPS, AMOLED yox IPS? Əsas nədir ay millət? Akkumulyator normal işləsin. Yəni ki, ən azından gün yarım bizə bəs eləsin. Bu isə bu smartfonlara xas olan bir xüsusiyyətdir. Siz mənə deyin, belə bir smartfonu, belə bir qolbağı alardınızmı ya yox? Mən əminəm ki, xaricdə olan şirin qiymətlər dişləyən qiymətlərlə bizdə əvəz olunacaq. Buna mən 100% əminəm. Nəysə, bugünlük bu qədər. Siz deyin, bu smartfonda Band 7 fitness trackerində nə xoşunuza gəldi, nə xoşunuza gəlmədi? Kommentlərdə yazırsınız. Bir də kanalımıza abunə olmayanları abunəliyə dəvət edirəm. Və bir də sizin hər birinizi Qrafonun digər sosial şəbəkələrdə olan səhifələrinə də abunə olmağa dəvət edirəm. Kommentlərdə yazın. Kanalımız sizin xoşunuza gəlir, nə gəlir,
və yaxud da ki, nə xoşunuza gəlmir. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmalıyım.